Salam millət, mən Nihat. Bu gün sizlərlə Mikonu qasırıq. Gördüyünüz kimi 2764 kupa. Və ilk oyunumuzdan başlayaq. Buradan nano gücü də seçirik. Və oyunumuza başladıq. Biraz burada Star Nova'dan teaming eləməyə çalışıram. Sonra da biraz çalda gizlənirəm. Ama biraz. Yükü alım deyəndə birdən-birə melodi gəlir. 2 saat bizi qovalayır. Sonra biz də yəni mən burada ölürəm. Mükəmməl. Və rəqib uzaylı gəlir. Nano gücü seçirəm. Oyuna başladıq. Burada yükə alsam çox qəşəng olar. Bu arada bu video sonradan səsləndirmədir. Çaşıb səsi açıq qoymamışam videoda. Və burada Edgar Mikonu öldürdü. Sonra 4 nəfər qaldıq, indi 3 nəfər qaldıq. Onlar da tam bir-birini kəsəcəkdilər ki, Lili aks bastı və son anda uddum deyəndə birdən-birə məni öldürdü Mina. Və yenə rəqib güclü oldu bu oyunda da. Yükü aldıq. Bu arada hələ də kanalıma abunə deyilsinizsə abunə olun. Çünki həqiqətən kanalımda çox əziyyət var, yəni. Ona görə də abunə olun. Burada Mortis'lə teaming elədik, Rosa da bizlə teaming eləyir. Və burada Sirius bizi öldürür. Neçənci oyunda unutdum. Burada yükü almağa çalışdıq və aldıq. İndi ortaya tərəf getmək istəyirik. Getmək istəyirik. Burada Rosa bizi biraz darlayır. Sonra burada mükəmməl bir şəkildə Edgar'ı öldürəm. Neyse, bu video bu qədər idi. Özünüzə yaxşı baxın.